Biraz sonra studiya qonağımız Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutunun direktoru Rasim Əliquliyevlə Azərbaycanda kadr hazırlığı yerli məhsulların istehsalına nə vaxt başlanıla bilər? Bu və İKT sahəsində daha hansı yeniliklər gözlənilir? Bütün bu məsələlər az sonra. Və biraz əvvəl qeyd etdiyimiz kimi, bugünkü qonağımız Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutunun direktoru Rasim Əliquliyevdir. Rasim bəy, xoş gəlmisiniz. Sağ olun, təşəkkür edirəm. Təbii ki, informasiya kommunikasiya texnologiyaları elə bir sahədir ki, sürətlə inkişaf eləyir. Düşünə bildiyimiz ya da düşünə bilmədiyimiz bir çeşid məhsullar var. Yəni, burada sadəcə devlətlər arasında ciddi bir məhsul alış-verişi var, elm sahəsində təcrübə mübadiləsi var. Bugün Azərbaycan informasiya kommunikasiya texnologiyaları sahəsində hansı yerdədir? Elm sahəsində bizim istədiyimiz kadrları istədiyimiz səviyyədə hazırlaya bilirikmi, yoxsa iş biraz yavaş mı gedir? Mövcud vəziyyət necədir? Mövcud vəziyyət belə xarakterizə olunur ki, əgər elmə toxunsaq biz, onu deyə bilərəm ki, Azərbaycan son 5-6 il ərzində demək, xaricdə o ən aparıcı jurnallarda çap olunmuş məqalələrin reytinginə görə Qafqazda birinci yerdədir. Yəni əvvəllər haçansa biz elmdə bəlkə də qonşu respublikalardan bəzi məqamlarda geri qalırdısa, amma son zamanlar informasiya kommunikasiya texnologiyalarının bütün istiqamətlərində olduğu kimi onun elmi tərəfində də nailiyyətlər əldə etmişik və bunu biz demirik, bunu Amerikada fəaliyyət göstərən o nüfuzlu o beynəlxalq jurnalların monitorinqini aparan bir mərkəz var, bir agentlik var, onun rəqəmləridir və bu internetdə var, bunu hər bir kəs yoxlaya bilər və kompüter elmləri sahəsində artıq Azərbaycan Qafqazda doğrudan da birinci yerdədir. Daha geniş imkanlar üçün, daha geniş imkanlarımız var mı bizim? Daha məsələn Cənubi Koreya deyək ya da Hindistan deyək. Çox Hindistan o qədər də çox inkişaf eləməsin, amma bu sahədə kifayət qədər yaxşı kadrlar var. Bunların necə qazanıblar? Daha çox xaricə mütəxəssis göndərib hazırladıblar, yoxsa əhalisinin sayı çoxdur ona görə mi? Necədir vəziyyət? Yox, mən əhalisinin sayını deməzdim. İndi vaxtı ilə biraz onlar tez başlayıblar bu məsələyə. Bilirsiniz ki, Hindistan fenomeni deyilən bir məsələ vardır ki, yəni Hindistan hamısından söhbət getmir, amma Hindistanın müəyyən bir qrupu o vaxtları demək, xarici ölkələrdə, xüsusən Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən üniversitədə təhsil alıblar və qalıb orada çalışıblar. İndi Kaliforniyada və digər belə bölgələrdə fəaliyyət göstərirlər. Ona görə də onun başqa səbəbləri var. Yəni ki, o dünyada o Hindistan fenomeni araşdırılır ki, bunun səbəbi nədir? Onun ilk səbəblərinə biri ondan ibarətdir ki, Hindistanda bilirsiniz ki, ingilis dili söhbəti var ki, bütün onlar təhsil ingilis dilində alırlar. Bundan başqa onun başqa səbəbləri də var ki, bunların vaxtı ilə o riyazi təfəkkürü, riyazi təhsili daha inkişaf eləyibdir. Ona görə də bu günləri dünyada proqram məhsulları əsasən o Hindistanın demək orada aktiv belə iştirakına əsaslanır. Bəli. Yəni bu riyazi təfəkkür birbaşa təsir eləyir sizcə? Bəli, əlbəttə, əlbəttə. Bu inkar olmazdı. İnkar olmazdı. Rəsmə, bir də bu gün bizim gənclərimiz bu sahəyə necə maraq göstərirlər? Yəni maraqdan da əlavə insanların belə deyim, gənclərin qavrama texnologiyası necədir? Yəni iş prosesindən, tədris prosesindən tutmuş gənclərdə istedadlı gənclərə qoyaq bir tərəfə. Ümumiyyətlə necədir? Bizim tələbələr daha çox ədəbiyyata mı meyillidir, yoxsa bu sahədə də inqilab edə biləcək gənclərimiz var? Yox, onu mən qeyd etmək istəyirəm ki, Azərbaycanda informasiya kommunikasiya texnologiya çox geniş tətbiq olunur və gənclər də bu işə çox böyük maraq göstərir. Bunu biz elə hər bir ailə özü görürsünüz ki, ən böyük arzusu öz ailəsində kompüter olmasını istəyir. Yəni demək istəyirəm ki, Azərbaycanda gənclərin informasiya kommunikasiya texnologiyaya çox böyük həvəsi vardır. Elə xüsusən də o tələbə qəbul dövlət komissiyasının o test imtahanları vaxtı toplanmış ballara əhəmiyyət versək görərik ki, ən yüksək ballar elə informatika üzrədir. Elə qeyri neft sektorundan başqa da büdcəyə gələn ən böyük gəlir yenə rabitə sahəsindən bir gəlir. Bəli, yəni son zamanlar dövlət başçımızın informasiya kommunikasiya texnologiyaları xüsusi qayğı göstərməsi, çox mühüm əhəmiyyət kəsb edən layihələrin həyata keçirilməsi, dövlət proqramlarının qəbul olması əlbəttə ki, informasiya texnologiyanın çəkisini artırır və sizin qeyd etdiyiniz kimi yaxın gələcəkdə artıq qeyri neft sektorunun inkişafı, xüsusən də IKT-nin inkişafına böyük təkan verəcəkdir. Necə hesab edirsiniz? Bax, təbii ki, hər bir sahədə olduğu kimi bu sahədə də bu sahə xüsusi əhəmiyyət kəsb edir. O mənada xaricdən bir xeyli texnologiyalar gəlir. Yəni ölkə vətəndaşları xarici məhsullar alır və təbii ki belə bir sual yaranır. Azərbaycan adicə bir mobil telefon deyək ya da bir kompüter istehsal edilir ya da bir digər hər hansı bir cihaz xaricdən gələn bu cür məhsulları özü istehsal edə bilməzmi? Yəni bunun üçün bizim məlumat bazamız
çatışmır mı, kadrolar çatışmır mı? Yok, mən elə deməzdim. Mən elə deməzdim. Bilirsin ki, artıq dünyada qloballaşma prosesi gedir və qloballaşma bütün sahələrə nüfuz etdiyi kimi iqtisadiyyata təsir edir. Ona görə də hal-hazırda informasiya kommunikasiya texnologiyaları üzrə transmitter şirkətləri vardır. İndi məlum şirkətlərdir, Microsoft, Cisco və s. şirkətlər. Artıq onların məhsulları dünya bazarında aparıcı, o dominant rol oynayır. Ona görə də Azərbaycanın yenidə hansısa bir məsələ üçün o millilik xatirinə götürüb VSF-i təzədən icad edəsi o düzgün ola bilməzdi. Ona görə Azərbaycan da dünyanın inkişaf etmiş ölkələri o demək ki, ora inteqrasiya istiqamətində addımlar atır. Nə yaxşısa onu qəbul edir. Amma onu da inkar etmirəm ki, Azərbaycanın informasiya kommunikasiya sahəsində heç nə istisna olunur. Onu mən qəbul etmirəm. Çünki Azərbaycanda ümumiyyətlə belə deyək də, yəni informasiya kommunikasiya texnologiyaları sahəsində istehsal olunan məhsullar tək o görünəndən ibarət deyil. Yəni mobil telefondan ibarət deyil. Məsələn, nə istehsal edirik? Nə var? Kompüterdən başlayırsınız. Ən başlıcası elmi məhsullar istehsal edirik. Yəni mən məsələn öz sahəmlə demək istəyirəm ki, informasiya kommunikasiya o texnologiyalar sahəsində məhsullar tək o görünəndən ibarət deyil. Yəni mobil telefondan və yaxud da ki kompüterdən ibarət deyil. Yəni istənilən IKT məhsulunun özünün 3 komponenti vardır. Onun hardware-si deyirlər ki, onun o texniki tərəfidir. Yəni texniki vasitələridir. Ondan başqa onun proqram məhsullarıdır. Üstəlik onun beyin məhsullarıdır. Ona görə də dünyada belə bir vəziyyət yaranıb ki, o software hissəsi və yaxud da ki brain hissəsi ayrı ölkələrdə istehsal oluna bilir. Yəni bunun elmi məhsullarıdır, ayrı-ayrı proqram hazırlayan, proqram yazan şirkətlər var. Azərbaycan Respublikasının özünün proqramı olan tələbatını, o standart lisensiyalı proqram təminatını qoyuran bir tərəfə, o tətbiqi proqramların hamısını Azərbaycanlılar yazır. Azərbaycan ali təhsilini bitirmiş gənclər və yaxud da ki mütəxəssislər yazır. Ona görə də Azərbaycanda informasiya kommunikasiya texnologiyası sahəsində çox gözəl mütəxəssislər vardır. Özü də bunun ənənəsi vardır. Keçən əsrin 50-60-cı illərdən başlayaraq Azərbaycanda təhsildə, elmdə və digər sahələrdə bu demək, çox yaxşı mütəxəssislər formalaşıbdır və onun ənənəsi də artıq keçir davam edir. Ona görə də Azərbaycanda bu günləri o məlum texnologiya istifadə etməklə, istər onun kompüteri, istər onun başqa o əməliyyat sistemindən istifadə etməklə, əlbəttə ki bizim nəyimiz varsa özümüz edirik. Bütün ölkəmizdə həyata keçirilən proqram demək ki o proqram əsasında olan layihələr və digər proqramların hamısını Azərbaycanlılar yazır, Azərbaycan proqramçıları yazır. Ona görə alimlər də özlərinin bilikləri ilə, o modelləri ilə, müxtəlif o məhsullarla öz töhfəsini verir. Ona görə də Azərbaycan bu işdə kənarda deyil. Yəni Azərbaycanın özünün milli məhsulları vardır. Yəni o dediyiniz kimi kompüter, mobil telefon və s. istehsalı birincisi kompüterimizdə vardır. Yəni Azərbaycanın özünə mənsub olan özünün printləri də vardır. Yəni Kürü var, Nexus var, sonra Lazer var və s. Yəni ki məhsullarımız var. Bəli, bunlar hamısı istehsal etmək bir asan məsələ deyil. Çünki bilirsiniz ki onun özəyində durur o mikroprosesor, o mikroprosesorun özlərində müəyyən məlum şirkətlər istehsal edirlər. Ona görə də hansısa bir şirkət, hansısa bir ölkə onun tam sıfırdan başa istehsal etmək bu günlər iqtidarında deyil. Mən belə düşünürəm. Dünyada necədir? Dünyada daha çox məsələn Çində istehsal etmək daha ucuz olur. Ona görə daha çox orada almaq səhv edir yoxsa qeyd etdiyimiz o transmitter şirkətləri var ki, onlar onun bütün o elmini, texnologiyasını sınaqdan keçirir. Yəni ki, bütün o nailiyyətləri əldə etdikdən sonra, sınaqdan keçirdikdən sonra onun istehsalı üçün ucuz, nisbətən ucuz əmək olan zonalara transfer edirlər, yəni ötürürlər. Xüsusən də burada o Cənubi Koreya və Malayziya, İndoneziya, Singapur və s. ya Çin də ora daxil olmaqla onlar demək bunlara istehsal edir. Yəni kompüterin qiyməti və digər qurumların qiymətləri aşağı düşür. Ona görə dünya bazarına nisbətən ucuz məhsulların çıxarılmasına nail olurlar. Bir də təbii ki, məsələn, internetdir ya da müasir texnologiyalar deyək ki, IKT deyək. Bu sahədə təbii ki, bir də müxtəlif insanlar faydalı məqsədlər üçün istifadə etməklə yanaşı, bəzən görürsünüz ki, artıq insanlar internet qarşısında saatlarla vaxtını keçirən insanlar var. Hətta Çində klinikalara, xəstəxanalara müraciət edən insanlar var. Azərbaycanda da səbəbimizə belə insanlar da var artıq. Hər nə qədər çox ictimaiyyətə məlum olmasa da, artıq müəyyən qədər insanların həyatına mənfi təsir edə bilən, insanları cəmiyyətdən uzaqlaşdıran, faktura çevrilən bir mərkəzlərə çevrilir bunlar. Deyilən məsələ əlbəttə dünyanı narahat edən bir məsələlərdən biridir. Çünki artıq internet, kompüter və digər IKT qurğuları, sistemləri insanların şəxsi həyatına daxil olublar. Yəni insanlar bundan müəyyən qədər belə deyək ki, səmərəli istifadə etmirlər. Müəyyən qruplar var ki, xüsusən uşaqlara bu aiddir. Xüsusən müəyyən o gənclər görürsən ki, çox belə deyək ki, vaxtının çoxunu internet kafelərdə və yaxud da ki, gecə o internet klublarında keçirirlər. Bunlar yaxşı hallar deyillər. Yəni bir virtual dünya formalaşıb artıq. Bəli, dünyada virtual dünya formalaşır. Çünki internetin özünün yaratdığı o dünya, o informasiya dünyası özü bir virtual dünyadır və hər bir kəs orada özünü
belə deyək ki, reallaşdırma imkanına malikdir. Hər kəsin özünün bir daxilində bir maraq var, o marağı reallaşdırmaq üçün görürsən ki, bu və digər saytlarda demək müxtəlif vaxtların keçirirlər. Yəni ki, bunun özü yəni mənfi hallar kimi qiymətləndirilir. Dünyada bununla mübarizə aparmaq üçün müxtəlif yanaşmalar mövcuddur. Necə hesab edirsiniz? Bəzən deyirlər ki, bəzi ölkələrdə müxtəlif fikirlər səslənir. O cümlədən Azərbaycanda da müxtəlif fikirlər səslənir ki, uşaqlara, az yaşlılara müxtəlif saytlara giriş qadağan olmalıdır ya da xüsusi razılıqla olmalıdır. Hər bir sayta, internet adresinə giriş sərbəst olmamalıdır. Məsələn, bəzi ölkələr deyək ki, Google-a girişi qadağan eləyib. Var bu cür yanaşmalar. Ümumiyyətlə, dünyada ən optimal yanaşma necə olmalıdır? Yəni, qadağalarla məqsədə nail olmaq olarmı, yoxsa bir tənzimləyici mexanizm olmalıdır? Sizin dediyiniz o optimal yanaşma hələlik ortada yoxdur. Hələlik yoxdur, çünki internetin özünün mahiyyəti sərbəst, demokratik, açıq bir mühitdir. Yəni, internet yaranan gündən bunun belə deyək ki, təməli belə qoyulubdur. Amma internetin özü ayrı-ayrı ölkələrə, xalqlara müsbət o dediyimiz kimi, o xeyir gətirdiyi kimi mənfəallar da gətirir. Bəzən görürsən, dövlətin təhlükəsizliyinə ziyan verir. Bəzən görürsən, insanların şəxsi həyatına nüfuz edir və s. Bunun mənfəallarını bütün dünya müzakirə edir. Ona görə də bütün dünyada internetə olan münasibətlər belə deyək ki, bir qiymətli deyil. Ona görə də bəzi ölkələr daha kəskin mövqe tuturlar. Bəzi ölkələr görürsən ki, virtual bir Çin səddi yaradırlar. Bəzi ölkələr görürsən ki, müxtəlif belə internetə qarşı demək müəyyən səddlər qoyurlar. Amma indi dünyada bu demokratik mühitin özünün bir internet dəyərləri formalaşır. Ona görə də bu internetin üzərində yeni bir dünyanın formalaşması, onun özünün bir nizamının formalaşması, hüququnun formalaşması hələ kövrəkdir, onun üstündə bütün dünya işləyir. Ümumiyyətlə, Azərbaycanda elm sahəsində məşğul olan, ya da deyək ki, 45 yaşdan sonraki təbəqə, sovet dövründə yetişmiş ya da o dövrdə formalaşmış insanlar, o insanlarda müşahidələriniz necədir? Mövcud bu İKT biliklərini yiyələnmək, özlərini yeniləmək istəyi nə qədərdir? Yəni, o təbəqə özlərini nə qədər yeniləyə biliblər? Yox, bu dediyiniz yaş məsələsində o sovet ideologiyasına qədər təsirini mən görmürəm. Yəni ki, ümumiyyətlə, informasiya kommunikasiya texnologiyaları gənclərin istifadə etdiyi vasitədir. Yəni ki, burada informasiya kommunikasiya texnologiyalarının həm körpələr üçün əl çatmazı, məlum sayılır üçün 7 yaşına çatmayıbdır. Bir də ki, yaş getdikcə, yəni müəyyən o belə deyək ki, ahal yaşına çatdıqca informasiya kommunikasiya texnologiyaları istifadə etmək asanlaşmır. Çünki insanın özünün bioloji orqanları orada klaviaturun işləmək lazımdır, orada müəyyən şeyləri görmək lazımdır. Ona görə də insan yaşlaşdıqca müəyyən qədər bu İKT-dən uzaqlaşır. Uzaqlaşır. Bunu mən nəyə görə soruşdum? Məsələn, təhsil nazirinin Misir Mərdanovun açıqlamaları var idi. Məktəblərə kompüterlər verilib, amma elə məktəb direktorları var idi ki, xarab olmasın deyə kompüteri şkafda saxlayıb xarab olmasın deyə istifadə eləmir. Yəni bu cür insanlar belə hallar vardır. Məsələn, yaşlı təbəqələr var. Təkcə söhbət bu kompüterdən getmir, elə mobil telefonların statistikasına baxsaq görəcəyik ki, mobil telefon ən çox gənclərin əlindədir. Çünki yaşlı insanların əlində olsa da, yəni ondan o qədər istifadə eləmir. Yalnız onun belə deyək ki, o sırf danışmaq funksiyasını istifadə edir. Amma mobil telefonda görürsünüz ki, oyun da var, müxtəlif şeylər də vardır. Yəni ki, xüsusən gənclər bunun imkanlarından çox geniş istifadə edirlər. 2 ya da 3 telefonu olan insanlar var. Bu gənclərə necə baxırsınız? Yəni bunlara nə ad vermək olar? Yəni bu bir mən buna pis baxmıram. Açıq deyirəm, mən buna pis baxmıram. İndi 2 telefonum, mənim bir telefonum var. Yəni ki, o 2 telefon, 3 telefon indi o görünür, o müəyyən ayrı-ayrı nömrələri özündə daşıyır. Ona görə də insanın özünün istənilən vaxtı informasiya almaq, istənilən vaxtı özünün şəxsi həyatının belə deyək ki, müxtəlif tərəfindən qorumaq istəyir. Yəni ki, istəyir ki, müəyyən qruplarla işləsin, müəyyən insanlara görürsən ki, müəyyən nömrələri verirlər. Ona görə də indi o insanın şəxsi məsələsidir. Onu mən ümumi qiymətini verə bilmərəm ki, bu adam düz elə yoxsa səhv eləyir. Bütün bu texnologiyaların inkişafından biz nə qədər biraz təbii ki, araşdırma aparmaq, hesablama aparmaq çox çətindir. Amma məsələn, deyək ki, mobil telefondur ya da bir kompüterdir. Buradan biz müsbət mənədə nə qədər faydalana bilirik? Yoxsa daha çox vaxtımızın çox hissəsini bizə lazım olmayan məsləhətlər üçün sərf eləyirik? Onun tam demək ki, qiymətindən ibarətdir ki, telefonların sayının çox olması, mobil telefonların geniş tətbiq olunması, yəni ki, əhalinin çox belə hissəsini əhatə etməsi və yaxın gələcəkdə, lap yaxın bir zamanda əhalinin bütün hissəsi, bütün insanların və bütün vətəndaşların bununla təmin olunması buna yaxşı haldır və ölkədə bir növ belə deyək ki, informasiya iqtisadiyyatının formalaşmasına böyük dəstək verəcəkdir. Yəni söhbət ondan gedir ki, insanların sərbəst olaraq informasiya alması, verməsi. Tək bu əhləncə xatirinə yox, çünki ayrı-ayrı peşə adamları informasiya vasitəsilə məsəl üçün öz fəaliyyətini qurur, alimdir, informasiyanı alır, jurnalist informasiya alır. Yəni bütün hər bir kəs informasiya almaq, vermək bu onun artıq peşəsidir. Yəni onu demək istəyirəm ki, bu da onun da öz peşəsini yüksək səviyyədə həyata keçirməyə nail olacaqdır. Çünki insanlar arasındakı münasibətlərin kommunikasiya həyata keçirilməsi, internet, mobil telefon və s. bütün bunlar hamısı o dediyimiz kimi iqtisadiyyata öz təsirini göstərəcək və cəmiyyətdə sosial rifahın yüksəlməsi üçün böyük təkan verəcəkdir. Yəni təbii ki, sadəcə deyək ki, bir çox funksiyası olan telefondan bütün o məqsədlər üçün
istifadə edilməli. Yəni sadəcə mənim telefonumda hər şey var ya da mənim kompüterimdə hər şey var bu düşüncəsindən daha çox nəyə sahibsənsə onlardan maksimum şəkildə müsbət mənada faydalanmaq daha məsləhətlidir. Əlbəttə, indi bu günləri görürsünüz ki, telefonların artıq funksiyaları da artır. İndi 3G deyilən funksiyası olan mobil telefonlar da ortaya çıxır və get-gedə bunların imkanları daha da artacaqdır və insanın özünü informasiya almaq, vermək üçün istifadə etdiyi bütün, yəni həm danışmaq, həm kompüterlə lazım əməliyyatlar aparmaq, sayta baxmaq, televiziya baxmaq, telefonla danışmaq və yaxud da ki, radio qulası bütün hamısı gəlib birdən aparata çıxacaqdır. Heç o yaxın gələcəyin söhbətidir. Məsələn, 3G texnologiyası, 3G texnologiyası yəni Azərbaycan ailəsində, Azərbaycan insanlarında biraz danışmaq belə deyim, hər halda daha çoxdur. Məsələn, çox ölkədə, Avropa ölkələrində şəhər daxili telefonlarda limit var. Yəni danışdığınız dəqiqəyə görə pul ödəyirsiniz, amma bizdə elə bir limit yoxdur. Yəni bu hardasa bir vaxtlar bizdə də müzakirə edildi ki, limit tətbiq edilsin, edilməsinmi? Daha sonra tariflər müəyyən qədər artırıldı və bu limit tətbiq edilmədi. 3G texnologiyası insanları daha mı çox danışdıracaq, yoxsa necə hesab edirsiniz? Yox, insanların yəni, çox danışmaq. Yox, insanların çox danışmağa rahat olmaq lazım deyil. İnsanlar elə insanın gözəl Ondan ibarət ki, insan danışmalıdır, ifa etməlidir, biliyini paylaşdırmalıdır, öyrətməlidir, informasiya almalıdır. İnsanın ən gözəl göstəricisi elə mən hesab edirəm ki, insanın o kommunikativ münasibətləridir. Çünki insan sussun, danışmasın, bu biraz yaxşı, mən şəxsən ona baxmıram mən. Ona görə də bu mobil telefonların özlərini həm lokal şəkildə, yəni ki, hansısa bir şəhər, hansısa bir yaşayış məskəni daxilində insanlar arasındakı o təması yaxınlaşdırırsa, yəni onların ünsiyyətini yaxşılaşdırırsa, eyni zamanda onun qlobal tərəfi də var ki, ölkədən kənarda öz uşaqları ilə, qohum-əqrabası ilə və s. danışır. Yəni o 3G texnologiyasının Azərbaycana gəlməsi, nəinki telefonu, eyni zamanda internet funksiyalarının bir aparatlı olması insanın özünün bütün o daha da fəallaşmasına, daha da peşəkarcəsinə inkişaf etməsinə, öz fəaliyyətini yüksək səviyyədə keçirməsinə, həm dövlət işində, həm şəxsi həyatında, həm də cəmiyyətdə daha fəal olması imkan yaradacaqdır. Təbii. Hər il ya da hər ay müxtəlif yeniliklər olur. 5 il, 10 il sonra İKT-də nə gözlənə bilər? Nələr ola bilər? Yəni düşünə bildiyimiz ya da düşünə bilmədiyimiz nə yeniliklər gözlənə bilər? Elə düşünə bilmədiyimiz hər cür yenilik ola bilər. Yəni mən o formulanı qəbul edirəm, çünki mən onun proqnozunu verə də bilmirəm mən. Çətindir. Çünki çox çətin bir məsələdir. Bəli. Çünki çox böyük sürətlə informasiya İKT çox sürətlə inkişaf edir. Hər cür mənada həm onun aparat hissəsi, həm onun elmi hissəsi, həm onun proqram təminatı, yəni yeni tətbiqlər ortaya çıxır, yeni reallıqlar ortaya çıxır. Yəni internetin özü əgər elektron poçtundan başlamışsa, sonra görürsüz veb saytı ortaya çıxdı. Bu günlər Skype var, bu gün onun sosial şəbəkə var. Bu onun başqa imkanları var. Yəni ki, internetin özü cəmiyyətdə bütün o ənənəvi kommunikasiya münasibətlərini üzərinə almaqla get-gedə dərinləşir və həyatımızda müxtəlif yerlərdə artıq internet müəllimlik eləyir, internet həkimlik eləyir, internet jurnalistlik eləyir, internet, yəni internetin özü bir belə deyək ki, dünyanın bir kollektiv beyninə çevrilir. Yəni orada bütün biliklər formalaşır, informasiya toplaşır və yəni, bütün insanlar, bütün millətlər, bütün xalqlar orada özünü tapır. Həm öz demək ki, özünə məxsus bilikləri ora verir, yəni ki, informasiyalar verir, eyni zamanda istifadə edir. Yəni internetin özü bütün dünya üzrə bütün insanları özünün ətrafında toplayan bir dənə bir dünya çevrilir. Bu dünyada biz nə qədər təmsil oluna bilmişik? Yəni istər məsələn xarici siyasətimizin formalaşmasında, təbliğatda, məsələn Qarabağ ya da milli mənəvi sərvətlərimizin təbliği deyək, adət-ənənəmiz deyək. Bunun, həm daxili, həm xarici. Belə deyək ki, bunun belə bir meyarı yoxdur ki, bu günləri deyək ki, çox yaxşı təmsil olmuş və hətta ki, onun elə bir meyarı desin, çox pis təmsil olmuş. Yəni onu mən deyə bilərəm ki, Azərbaycan haqqındakı məlumatlar get-gedə artır. Yəni o həm Azərbaycan zonasında, nöqtə azdamin zonasında Azərbaycan məhsul informasiya əlbəttə ki, çox olur. Çünki Azərbaycan dilindədir bunlar, əksərin informasiya. Bu günləri 10 minə yaxın web sayt Azərbaycan dilində nöqtə azdamin zonasında demək istifadəyə verilib, istismar olunur. Amma eyni zamanda tək Azərbaycanda deyil, Azərbaycandan kənarda da müxtəlif saytlarda Azərbaycanla bağlı digər domen zonlarında, xüsusən .com və yaxud da ki .org və s. domen zonlarında Azərbaycanla bağlı çoxlu məlumatları vardır və Azərbaycan vətəndaşları get-gedə bu İKT biliklərinə yaxınlaşdıqca, kompüterdən istifadə etdikcə, sizin də o narahat olduğunuz ki, insanlarımız çox danışacaq 3G ilə, bundan narahat olmaq yox, buna sevinmək lazım ki, həmin insanlar artıq internetə müəyyən bir belə deyək ki, öz töhfəsini verməyə başlayacaqlar. Azərbaycanın hər bir insanı özü Azərbaycan dediyimiz o dünyanın o ictimai şuurun bir fərdləridir. Onların hər birisinin biliklərini yavaş-yavaş internetə vermək lazımdır ki, digər insanlarla bölüşsün, digər Azərbaycanla istifadə eləsin. Ona görə də Azərbaycanda olan fəallıq get-gedə artır. Yəni bu kompüterlərin sayının artması, internet istifadəçilərinin sayının artması, internetin inkişaf etməsi, Azərbaycanda İKT-yə böyük qayğı göstərilməsi, ölkəmizdə elektron dövlətin qurulması üçün artıq təşəbbüslərin ortaya qoyulması və s. bütün bunlar hamısı Azərbaycanın informasiya cəmiyyətinin formalaşmasına, o qlobal informasiya cəmiyyətinin tərkibinin çevrilməsinə və eyni zamanda Azərbaycanın o digər bir hissəsinin, yəni bizim Azərbaycanın digər bir hissəsinin virtual Azərbaycanın formalaşması üçün hər bir kəs ona öz töhfəsini verməlidir və bunun da biz təzahürlərini görürük və get-gedə Azərbaycana aid məlumatların
orada çox olmasının biz şahidi oluruq. Tamaşaçılarımızdan belə bir sual var. Rəhman müəllim yazıb, Cəlilabad rayonunun Adnalı kəndindən yazıb. Kompüter texnologiyalarının regionlarda tədrisinə böyük ehtiyac var. Bu sahədə hansı tədbirlər görünür? Regionlar hər halda ən böyük problem məsələdir. Bəli, çox yaxşı sualdır. Çünki əhalini bu İKT bilgilərini hazırlamaq lazımdır. Birinci, dövlət başçımız tərəfindən orta mütəhsil məktəblərində informatika fənin birinci sinifdən başlayaraq tədris olunması, dövlət başçımız tərəfindən dövlət proqramının qəbul olunması, kompüterləşmənin yüksək səviyyədə həyata keçirilməsi, eyni zamanda bu prosesin özü bir növü belə deyək ki, o savadsızlığın ləğvi kimidir. Yəni ki, o biz artıq kompüterlə bağlı müəyyən bilikləri insanlara, körpələrə, şagirdlərə onu demək ki, tədris eləməliyik. Ona görə də burada tək dövlət qurumları yox, elmi qurumlar, biznes sektoru və qeyri-hökumət təşkilatları yaxından iştirak etməlidir. Şəxsən bizim institut, informasiya texnologiya institutu, rabitə informasiya texnologiya nazirliyi, təhsil nazirliyi birgə bir sıra mühüm layihələr həyata keçiririk. Yəni təhsil nazirliyi o təhsil sistemi vasitəsilə bu bilikləri yayır. Eyni zamanda biz dediyimiz kimi maraqlı qurumların iştirakı ilə müxtəlif layihələr həyata keçiririk. Özə ən uzaq regionlarda, demək sərhəd boyu bizim o müharibə gedən o zonada, sərhəd boyu zonalarda yaxşı biz kurslar təşkil edirik. Yəni demək istəyirəm ki, sual çox aktualdır. Mən o sualı çox dəstəkləyirəm və bizim institutda bəli, bu genişlənməlidir. Çünki mən bilirəm ki, biznes qurumları da, digər qurumlar da buna dəstək verirlər. Amma təbii ki, proses sürətləndirilməlidir. Bizim demək institut da bu istiqamətdə gələcəkdə yaxşı layihələr olacaqdır. Necə hesab edə bilərsiniz? Rəsmən necə hesab edirsiniz? Yəni artıq bir çox ölkələrdə televiziyalarda artıq deyək ki, təhsil televiziyaları var. Yəni dərslər televiziyalarda müəyyən qədər izah edilir. Ya da internetdən, kompüter üzərindən bir auditoriyanın formalaşması müxtəlif. Bu formada ya bir orta məktəb təhsil deyək, ya bir universitet təhsil deyə bilək. Bir mərkəzə getmədən insanların, deyək ki, müəllim oturur kompüter qarşısında görüntülü şəkildə öz suallarını ya da mövzuda izahatını verir. Qarşı tərəfdə də yenə şagirdlər, tələbələr evlərindən bu seminara ya da bu dərs prosesinə qoşulur. Bütün bunlar bir internet universiteti deyək ya da hər hansı bir ad qoymaq olar buna. Mümkün ola bilərmi belə bir şey gələcəkdə? Ayrı-ayrı televiziya kanallarında mən bunu müşahidə edirəm ki, müxtəlif layihələr həyata keçirilir. Yəni İKT ilə bağlı, ingilis dili ilə bağlı, digər ümumiyyətlə belə layihələr həyata keçirilir. O ki, qaldı ayrıca televiziya kanalının açılması, o artıq mən o məsələyə belə deyək ki, müsbət baxıram. İndi bunu artıq əlbəttə ki, müvafiq qurumlar daha yaxşı bilərlər. Amma ümumiyyətlə biliklərin paylaşması üçün, yəni ki, o distant olaraq televiziya vasitəsilə yayılması üçün yaxşı zəmin yaranıbdır. İnternet üzərindən. Bütün bunların ancaq internet üzərindən belə deyim, qarşılıqlı aparılması. Sizin dediyiniz o məsələ əgər internet üzərindən söhbət gedirsə, artıq bu virtual təhsildən söhbət gedir. Yəni virtual təhsil, distant təhsilin geniş yayılması üçün artıq dediyim kimi zəmin yaranır. Yəni Təhsil Nazirliyində elektron dərsliklərin özündə əks etdirən təhsil portalının yaranması. Çünki əvvəl kontent lazım. Kontent olmayandan sonra distant təhsildən söhbət gedə bilməz. Yəni ki, bu günləri hər bir, belə deyək ki, hansısa bir vətəndaşın kompüteri, interneti olması hələ distant təhsil demək deyil. Ona görə də o distant təhsilin həyata keçirilməsi üçün birincisi Azərbaycan Respublikasında bu yaxın qəbul edilmiş təhsil qanununda o bir təhsilin bir forması kimi qəbul olunmuş distant təhsil. Yəni bu artıq yaxın gələcəkdə o xidmət göstəriləcəkdir insanlara. Yəni ki, o distant təhsilin həyata keçirilməsi üçün bir sıra zəruri demək işlər görülməlidir. Onun da ki, hal-hazırda dediyim kimi təhsil sistemində bu işlər görülür və yaxın zamanda insanlarımız bu işi demək bu xidmətləri görəcəklər. Şahid olacaqlar. Bəli. Minnətdarıq, Rasim müəllim, vaxt ayırıb gəldiyiniz üçün. Sağ olun. Sağ olun. Nissan, getdiyin yolları dəyiş. Nissan, getdiyin yolları dəyiş. Thank you.
Adolsat, heyrətləndirən dat.